Azərbaycan Respublikasının Əmək Məcəlləsində və Azərbaycan Respublikasının Vergi Məcəlləsində dəyişiklik edilməsi haqqında qanuna edilən dəyişikliyə əsasən Vətən müharibəsi qəhrəmanlarına məzuniyyət 46 təqvim günündən az olmayaraq veriləcək. Onların hər hansı muzlu işdən vergi tutulmalı olan aylıq gəliri 400 manat məbləğində azaldılacaq. Hal-hazırdakı, yəni sənədi mahiyyəti ondan ibarətdir ki, Vətən müharibəsi qəhrəmanları ümumiyyətlə yəni gəlir vergisindən tam şəkildə azad olunurlar. Bundan əvvəl bizdə Azərbaycan Milli Qəhrəmanları statusunu daşıyan şəxslər və bir neçə il bundan əvvəl müharibə veteranları, yəni belə bir imtiyaza malik idilər. İndi isə sırf vətən müharibəsinin qəhrəmanları artıq yəni onların hansı gəlirləri olmasından asılı olmayaraq tam şəkildə yəni vergidən azaddırlar. Yəni onlar bilirsiniz ki, Vətən müharibəsi birinci Qarabağ savaşının iştirakçıları əgər 400 manat civarında yəni vergidən azad olunurdusa, ümumiyyətlə Vətən müharibəsi qəhrəmanları tam şəkildə, yəni bütün vergilərdən azaddırlar. Yəni onlar heç bir vergi ödəməyəcəklər. Vətən müharibəsi qəhrəmanlarına gələcəkdə də bir çox imtiyazların verilməsi gözlənilir. Yeni təkliflər var ki, o təkliflərdə ümumiyyətlə, yəni Vətən müharibəsinin qəhrəmanlarının, milli qəhrəmanların və Vətən müharibəsi iştirakçılarının vergilərdən tam və yaxud da qismən azad olunması təklifləri var. O təkliflər də öyrənilir. Yəqin ki, 2021-ci ildə Milli Məclis tərəfindən bu məsələyə də aydınlıq gətiriləcək. Daha başqa qanunların qəbulu gözlənilir. Bu da sırf həm müharibə iştirakçılarından bağlıdır, həm də Vətən müharibəsinin ümumiyyətlə ayrı-ayrı fəxri adlara layiq görülmüş, orden və medallara layiq görülmüş şəxslər də müəyyən imtiyazlar əldə edəcəklər. Bir sıra mütərəqqi təkliflər artıq təqdim olunub, onlar qanunvericilik şəkildə təsdiq olunandan sonra həmin deməli müddəalar bizim Vətən müharibəsi iştirakçılarına da şamil olunacaq. Burada söhbət ictimai nəqliyyatdan gedir, sonra onların mənzil məişət şəraitinin yaxşılaşdırılmasından gedir. 12 il tarixində qanunvericilikdə belə bir dəyişiklik heç də təsadüfi deyil. Zəfər tariximizin başlanğıcı hesab olunan 12 iyul Tovuz döyüşlərinin başlandığı gündə Vətən müharibəsi qəhrəmanlarına güzəştlərin edilməsi dövlətin hər zaman Vətən müharibəsi iştirakçılarını daim diqqət mərkəzində saxladığını göstərir.